11-ci fəsil. Beləliklə soruşuram, məgər Allah öz xalqını rədd etdi? Əsla, çünki mən də İbrahimin nəslindən, Binyamin qəbiləsindən olan bir İsrailliyəm. Allah əvvəlcədən tanıdığı öz xalqını rədd etmədi. Məgər siz müqəddəs yazının İlyas haqqında nə dediyini bilmirsiniz? İlyas İsraildən Allaha şikayət edərək deyir, Ya Rəb, sənin peyğəmbərlərini öldürdülər, sənin qurbangahlarını yerlə yeksan elədilər, yalnız mən qalmışam, mənim də canım axtarırlar. Ancaq Allah ona nə cavab verir? Mən Baal qarşısında diz çökməmiş 7000 adamı özüm üçün ayırdım. Beləliklə, indiki vaxtda da Allahın lütfi ilə seçilən bir qalıq var. Lakin əgər lütf elədisə, artıq əməllərdən asılı deyil. Yoxsa lütf artıq lütf olmaz. Və əgər əməllərdən asılı isə, bu artıq lütf deyil. Yoxsa əməl artıq əməl olmaz. Bəs nə deyək? İsrail axtardığına nail olmadı. Seçilmişlərsə, nail oldular. Digərləri də inadkarlıq etdilər. Necə ki yazılmışdır, Allah onlara yuxulu ruh, ta bugünə dək görməyən gözlər, eşitməyən qulaqlar verdi. Və Davud deyir, qoy onların süfrəsi özləri üçün kəmənd, tələ, maniyə və cəza olsun. Qoy onların gözləri görməmək üzrə qaralsın və belləri əbədi olaraq bükülü qalsın. Beləliklə soruşuram, məgər onlar yıxılıb həlak olmaq üçün büdrədilər? Əsla, amma onların təqsiri onlarda qısqanclıq oyandırmaq üçün digər xalqların xilas olmasına səbəb oldu. Və əgər onların təqsiri dünyanın zənginləşməsi, onların qüsuru digər xalqların zənginləşməsi üçün oldusa, onların kamilləşməsi nə qədər artıq zənginlik gətirəcək. Lakin sizə, digər xalqlardan olanlara söyləyirəm, mən qeyri-yəhudilərə həvari olaraq göndərildiyimə görə öz xidmətimi izzətli sayıram. Beləliklə, bəlkə soydaşlarımda qibtə hissi oyandırıb, onlardan bəzisini xilas edərəm. Çünki onların rədd olunmasının nəticəsi dünyanın barışması oldusa, qəbul olunmaları, ölülərin həyata dönməsi deyilsə, nədir? Əgər xəmirin ilk parçası müqəddəsdirsə, bütün xəmir də müqəddəsdir. Və əgər kök müqəddəsdirsə, budaqlar da müqəddəsdir. Amma əgər budaqlardan bəzisi qoparıldıqdan sonra sən yabanı zeytun ağacı, onların yerinə peyvənd olunub, zeytun ağacının kökünə və şirəsinə şərik oldunsa, budaqlar qarşısında öyünmə. Öyünürsənsə, yadına sal ki, sən kökü deyil, kök səni daşıyır. O zaman deyəcəksən ki, budaqlar mən onların yerinə peyvənd olam deyə qoparıldılar. Doğrudur, onlar imansızlıqdan qoparıldılar, sənsə imanına görə yerində durursan, təkəbbürlənmə, amma qorx. Çünki əgər Allahın təbii budaqlara rəhmi gəlmədisə, sənə də rəhmi gəlməyəcək. Beləliklə, Allahın xeyirxahlığına və sərtliyinə bax. Yıxılanlara qarşı sərtlik, sənəsə, əgər Allahın xeyirxahlığına layiq qalarsansa, xeyirxahlıq, əks təqdirdə sən də kəsiləcəksən. Və əgər imansızlıqda qalmasalar, onlar da peyvənd olunacaqlar. Çünki Allahın onları yenə də peyvənd etmək qüdrəti var. Əgər sən təbiətən yabanı olan zeytun ağacından kəsilib, təbiətinə zidd olaraq yaxşı zeytun ağacına peyvənd edildinsə, əsl budaqlar öz zeytun ağacına nə qədər tez peyvənd olunacaqdır. Çünki, ey qardaşlar,
alimlik iddianızın qarşısını alacaq bu sirdən sizi bixəbər qoymaq istəmirəm. Digər xalqlardan xilas olanların sayı tamamlanıncaya dək, İsrail yalnız bir müddət inadkar qalacaq. Və nəticədə bütün İsrail xilas olacaq. Necə ki yazılmışdır, Siyondan xilaskar gələcək və Allahsızlığı Yaqubun soyundan uzaqlaşdıracaq. Və onların günahlarını götürəcəyim zaman, onlarla kəsəcəyim əhd-i peyman budur. Müjdə barədə onlar sizin üçün düşməndilər. Seçilmək barədəsə, əcdadlarına görə Allahın sevimliləridirlər. Çünki Allahın ənamları və dəvəti geri alınmaz. Necə siz bir zamanlar Allaha itaətsiz olub, indi onların itaətsizliyi üzündən mərhəmətə nail olduzsa, eləcə də onlar, sizin tapdığınız mərhəmətdən ötürü indi itaətsiz oldular ki, özləri də mərhəmətə nail olsunlar. Çünki Allah hamıya mərhəmət etmək üçün hamını itaətsizliyə əsir etdi. Ey Allahın zənginlik və hikmət və ilminin dərinliyi, onun hökmləri nə dərəcədə ağla sığmaz və onun yolları nə dərəcədə kəşf edilməzdir. Axı Rəbbin ağlını kim dərk etmişdir və məgər kimsə ona məsləhətçi olub? Yaxud kim ona əvvəlcə bir şey verdi ki, o da əvəzini versin? Çünki hər şey ondan, onun vasitəsi ilə və onun üçün davam edir. Ona əbədi izzət olsun. Amin.